Star Life'a mən buradan minnətdarlığımı bildirirəm. Doğum günümü təbrik etdiyinizə görə və sizə müvəffəqiyyətlər arzulayıram. Hamınız. Bir Aləm Var və Həyat Sən Nə Qəribəsən serialının izləyicilərini ekrana yaxın əyləşməyi dəvət edirik. Çox maraqlı sürətimiz var. Keçən həftə nələr oldu? Gələn həftə nələr olacaq? Kiçik bir xülasə. Xəzər TV-nin iki sevilən ən reytingli Bir Ailən Var və Həyat Sən Nə Qəribəsən serialları bu həftədə maraqlı hadisələri ilə gündəmə damğasını vurdu. Bir Ailən Var serialının başı bəlalı nazlısının indi də atası başını oyun açdı. Kamilə isə bu sərf elədi. Sən bilirsən ki, Nazlı hamilədir. Sağ olsunlar senaristlər ki, mənim qaynatamı qaytardılar. Atası hər şeyi etiraf elədi. Nazlı artıq Kamilin yanındadır. Həm uşağına, həm öz xanımına sahib çıxmaq istədi, məqsədinə çatdı. Neçə illərdir mənim üçün belə gündür, bu gün görürsünüz, xoşbəxtdir. Acıyıram Samirin halına. Samiri sevən və onların bir yerdə olmağını arzu eləyən tamaşaçılar arzuları ürəklərində qalacaq. Həyatım boyu səni görmək istəmirəm. Nazlının yerində rad olsaydı, nə eləyərdi? Təbii ki, ürəyinin səsinə qulaq asardım. Sevdiyimdən heç vaxt vaz keçməzdim. Önəmli olan sən insansan, sənin öz istəklərin, arzuların var. Bu həyatı sən yaşayacaqsan. Manaf isə Kamilin atdığı hər addıma haqq qazandırır. Haqq qazandırıram bütün obrazlarıma. Rejissorlarla mübarizə aparam bu tərəfdən bir obraz kimi, yəni bir Kamil kimi. Həmişə deyirəm ki, manafı qoyuram kənara, bu Kamil kimi danışıram səninlə. Niyə bu belə olur, niyə bu belə olmalıdır? Rada Nəsibova isə Nazlının çəkdiyi bütün əzabları o qədər qəlbinə yaxın buraxır ki, hətta çəkiliş məkanında halı da pisləşib. Bu yaxınlarda bir çəkiliş oldu. O qədər ki, mənə pis təsir elədi həmin vəziyyət, orada baş verən hadisə, insan talələri. Dedim ki, biraz ara verə, halım çox pis oldu doğrudan da. Nə bilim, kimisi dərman gətirdi, kimisi havaya çıxartdı. Bu ailədə olduğu kimi, digər ailənin də başından bəlalar, faciələr əski olmur. Həyat Sən Nə Qəribəsən serialında bu dəqiqə diqqət mərkəzində Rəşad və Xəyalənin münasibətidir. Sevgi ya intiqam? Yaman sevir. Hə, amma düşməninin başını sevir, düşmənlərinin. Hansısa bir əxlaqsa görə məni yarı yolda qoyub çıxıb getdin. Qulaq as. Sən bu əxlaqsız dediyin qız... Qardaşının alıb boşadığı Fidan mənim bacımdır, bildin? Mənim xilaskarım Rəşad. Oradan qurtulmağımı gözlədiyim bir anda Rəşad məni qoyub başqasını götürüb apardı orada. Bütün konfliktlər də indi bunun üzərindədir. Rəşad öz başını xilas eləyir. Bəs Rəşadla Xəyalə qovuşacaqlarmı? İşıq ucu yoxdur. İşıq gələn bir yer yoxdur, belə deyək. Mümkünsüz bir şeydir, bağlanmayacaq. Amma çoxat sevgi sonunda qalib gəlir. De görüm, qardaşımı niyə bıçaqlamsan? Niyə öldürmək istəyirdin onu? Başının elə bir intiqamını almaq üçün Muradla arada mübahisələri olur. Yenə də ortada qalan mən oluram. Yəni Xəyalə. Əsas məqsədi odur ki, onun ailəsinə söz atmaq, sataşmaq yox. Onun özünü görüşə çağırmaqdır. Ona görə də elədiyi bir qeyri-adi bir şey yoxdur. Sadəcə yüngül varlı söz attı. Və heç bir söz atan oğlanda elə bir şey eləmir. Səbəbini bilmək istəyirsinizsə, bu nömrəni götürün, bura zəng vursun, ərin. Belə bir şey hərəkət elədi. Yəni, məqsədi əslində mənfi obraz deyil. Amma hər bir insan yaşamağından ötürü ki, məsələ pisliyə eləyir. Elə bilir ki, hər şeyin günahkarı Muraddır. Amma tam da elə deyil. Fidanın deyiləcəyi çevirdiklə işlər var. Bu arada həyatla Sadiq də üzləşir. Elə bilirdin, qaçılacaqsan əlimdən. Burax məni. Buraxmıram! Heç vaxta buraxmayacağam! Niyə yalan dedin mənə, hə? Niyə yalan dedin? Bəs sonra nələr baş verəcək? Deyim, yox deməyim. Qoy intizarda qalsın. Amma gözləsinlər. Hə, əziz tamaşaçılar, gözləyin. Bir ailəm var və Həyat Sən Nə Qəribəsən seriallarında gələn həftə çox maraqlı hadisələr olacaq. Qisasını alacaq. Alacaq, amma bir dəfəlik yox. Sağ qalmanı istəyir ki, elə həmişə onu incitsin, həmişə ona ziyan vursun, elədiklərini daha çox çıxartsın ondan. Möhtəşəm olacaq, yəni bu həftə özünüz gördüyünüz kimi necə bitdi? Növbəti seriallarda daha şok olacaq bir şeylər olacaq.
Aktyorlardan Manaf Dadaşov və İlqar Musayevlə müsahibə zamanı maraqlı bir məqam ortaya çıxdı. Mənfi obraz canlandıran Manaf əslində müsbət, müsbət qəhrəmanı oynayan İlqar isə mənfi obraz yaratmaq arzusundadılar. Bunlar mənim axırıncı, yəqin ki, mənfi obrazlarımdır. Bundan sonra çalışacağım. Daha müsbət xarakterlər, yəni qəhrəman obrazları yox, sevmirəm qəhrəman olmağı. Oynamağı daha doğrusu. Mən istərdim mənfi obraz olsun. Müsbəti həmişə oynamışım ömrümdə. Mənfi kimi qəbul olunmaq da daha çətindir. Amma istərdim, haç olsa yəqin ki, mənfi olacaq məndəməsə. Bilmək olmaz, bəlkə obrazlarının xarakterləri dəyişdi. Bəlkə də Xəzər TV-nin gələcək layihələrində aktyorlar arzularına çatdılar. Hələli isə bütün heyətə uğurlar diləyirik. Sizi isə əziz tamaşaçılar, bir ailəm var və Həyat Sənə Qəribəsən seriallarına baxmağa dəvət edirik. Müğənni Niyam Səlami yenə hamının ürəyinin sarı simlərinə toxundu. Yeni lirik mahnısı ilə yenə də hamının ürəyinə yol tapdı. Amma bəzilərinin də bostanlarını daşlar atdı. Niyam bostanlara daş atdı. Demirəm ki, hit oxudum. Toylarda görməmişəm. Müğənni Niyam Səlami, sözləri Azər Şirin, musiqisi isə Fərid İmanova aid olan Yenə Mənsiz adlı yeni mahnısını dinləyicilərinin ixtiyarına verdi. Darıxar ürəyim dözməz, üşüyər bədənim tez. Unudarsan yenə bitməz, yorularsan yenə Bu mahnıya klip çəkdirməyi düşünən Niyam hələ ki, heç bir sujet xətti fikirləşməyib. Valla, senari fikirləşməmişəm, çünki Anar da maşallah fantastik bir uşaqdır. Ona mahnını verəndə heç bir söz demirəm. Mahnını verirəm, deyir ki, bunu giyinəcəksən, budur, budur, budur. Çünki onun ekibin, onun komandasına da xoşum gəlir. Sənətçi özünü sənətçi kimi hiss eləyir klipdə. Başqa mən klip çəkdirəndə görmüşəm də, mən özüm çığırıram, mən özüm, nə bilim, hansı bir şeyim yaddan çıxır, nəsə, amma qabağcadan yazılır, çəkilir, bunlar olur. Anarın klipini çəkdiyi Döngəl mahnısı ölkəmizdən kənarlara da səsini çatdırıb. İspaniyadan, demək, şəhrlər yazırlar mənim aranjamansıma. Ruhinə sevindim ki, gözəl sözlər yazıblar. Yəni, deyiblər ki, aksensiz oxuyur, maraqlı bir şey yaradıb. Ona görə sevindim. Yəni, iş budur da. Fərqli səsi ilə qəlblərə yol tapan Niyamın demə mahnılarında, necə deyərlər, bir qırmızı xət var. Heç bir müğənnidə belə bir şey yoxdur. Köhnə müğənnilərdə olub, bəlkə də türk müğənnilərində olub. Görürsünüz ki, mənim bütün lirik mahnılarımın sonunda, ortasında şeir deyirəm. Niyam bəzən mahnılarının türk tərzdə olduğuna görə ittiham olunur. Necə olmasın? Bütün canlı alətlərin çoxu məndən inciməsinlər. Musiqiçilər məndən inciməsin. Bizdə kaman ifaçıları barmaq sayınadır. Azərbaycan musiqisini göndərirəm Türkiyəyə. Nota yazırlar, bunu ifa eləyən kimdir? Türkdür. Hara fırlatsın, bu türk çalıb. Çünki türkün istərsəmiz ürəyini qoyucu, bu da olur türk istəyir. Üzür istəyirəm, bu yaxınlarda efirdə dedim ki, kaman hissələrini Türkiyədə ifa eləyiblər, amma yalan demişəm. Üzür istəyirəm, üzür istəyirəm, çünki zəhmətini, əməyi keçən insanlar var. Fərid uşaqlarının adına. Onu sən bilmirdin. Dayı, bu qrup mənim öz qrupumdur, Bakus Strings qrupudur. Ay, sağ ol, yəni mən onu bilmirdim. İfa edeyim, kaman parçalarını. Qalan gitaralardı, sonra neydi, buna Türkiyədə ifa olmadı. Niyamın mahnıları çox sevilsə də, heç vaxt onlara hit demir. Mən mahniyə heç vaxt hit demirəm. Elə müğənnilər var, vallahi firdə magazinlərdə də baxıram. Bir də görsəndir, qarşılığı hit gəlir. O nə deməkdir? Sən nə bilirsən bu xit olacaq? Xit o idi, misal üçün ki, biraz təvəzzükarlıqdan belə danışım. Ay ürəklə ikinci partiya mən nəfəs aldım elə bir. Yəni, amma yenə də mən heç ona demirəm ki, xit oxudum. Niyam Səlami hətta verilişlərdə oxuduğu mahnılarla toylarda ifa elədiklərini fərqləndirir. Efirin efir mahnısı var, radio, radio mahnısı var. Onsu da mən toya çağırın, gedib yarım saat lirik oxumuram ki.
Öz repertuarımda o kadar ritmik mahnılar var, o kadar sevilen mahnılarım var. Niyam Rüya'dan sonra daha bir hanım ifaçı ile duet okuyacak. Bu il yeni ilde Rüya'dan sonra okuduğum duet ortağım Fidan olacak. Lamiye, Lamiye'ni sakladım. Ne için? Lamiye ile ses timbrimde gördüm yok. Güzel sesi var. Onu göre demirəm. Sadece olarak Rüya mənlə necə tamamlandı? Tamamlandı. Görürüm Fidan mənlə tamamlanır. Hə, o zaman gözləyək görək necə duet alınacaq. Hələlik Niyamın yeni mahnısının uğurlu olmağını arzulayırıq. Keçən həftə 5-5 proqramında Xatun bir neçə müğənniləri parodiya elədi. Könül Kərimovanı da parodiya eləməyi bacarır. Amma bu dəfə Könül xanım depressiyaya düşərək onu parodiya eləməkdən imtina elədi. Görəsən, Könül xanım Xatuna xəbərdarlıq edib? Yoxsa xanım sənəcə həqiqətən də parodiyadan depressiyaya düşür? İndi hər şeydə xəbəriniz olacaq. Xatun niyə Könül Kərimovanı parodiya eləməkdən çəkindi? Yerişini yeriyib, belə bunu demişəm, mən saxla, birdən qorxum. Bir dəfə Könül xanımı parodiya eləmişəm. Eriyirdi. Ondan sonra doğrudan küstü mənim. Ona baxmaq belə istəmirəm də, mənə xoş gəlmir. Nətər, kim qoymur toylara? Ay qız, nə toylara qoymurlar? Kim qoymayacaq? Nə danışır bu? Müğənnidən şok xəbər var. Patlayacaq. Könül Kərimovadan maraqlı açıqlamalar, yeni xəbərlər var. Sənətçi yeniliklərini Star Life-a danışdı. Konsert proqramı, inşallah fikrimiz də var, konsert proqramı. Bu da Cabar müəllimlə birlikdə olacaq. Demək olar ki, bizim yaradıcılığımız barədə əsasən də onun o gözəl mahnıları ilə bağlı olacaq. Yəni mütləq olacaq, amma bu mən bu payız gələndə, qış gələndə heç bu soyuq havaları sevmirəm deyə mən yazda. Nə işim var bu konsert məsələlərini yazdım. Könül xanım, bizi təəccübləndirdiniz. Payız romantik fəsildir. Müğənni olasan payızı sevməyəsən? Sevirəm əslində. Yəni bir şey deyəcə, payız fəsli mənim məndə bir romantik deməzdim, bir necə deyim, mənə toxunan bir hisslər yaşayıram mən payız gələndə. O yüzdən o qədər də mən payızı sevmirəm. Yəni o illəri xatırlamaq istəmirəm. Çox kədərlənirəm həddindən artıq. Mən inanın ki, bu mövzu biraz artıq danışsam, belə artıq suallar olsa mən artıq özümü saxlaya bilməyə bağlayacağam. Yəni o dərəcədə mənə pis təsir eləyib. Könül Kərimova müğənni Ramalla bir araya gəlib. Xanım sənətçinin öz dili ilə desək, onların yeni iş birliyi səsküylü olacaq. Dostum, Ramal'dan duetlerimiz olacak. Belə qəşəng duetlər olmayacaq, partlayacaq. Duet ortaqlarının çoxluğu ilə fərqlənən Könül xanım daha bir duet Hikmət Aslanla oxuyacaq. Son vaxtlar bəlkə diqqət eləmişsiniz Hikmət Aslanovla. Çox gözəl bir duetlərimiz hazırlanır. Keçən həftə 5-5 proqramında qonaq olan Xatunun bir neçə müğənnini parodiya eləyib, amma Könül xanımı parodiya eləməkdən çəkinməsi yəqin ki, yadınızdadır. Könül xanım bu barədə açıqlama verdi. Sən demə Könül Kərimova Xatuna xəbərdarlıq eləyibmiş. Getmə illə sən etdin, etdin mənə zulüm. Getmə illə sən etdin, sən sevgidən doğulan şirin mahnılardasan. Saçların yolsa çölçəmən, ayı düşsən də çizilərdən. Xatırladım hərdən hərdən, dostlar məni unutmayın. Bir dəfə demişəm də, eləməsin. Amma daha sağ olsun ki, bilir ki, inciyirəm. Sadəcə biz həmkar olduğumuzdan daha çox, iki qat inciyirik. İndi aksiyonlara o qədər əlimiz çatmır, o qədər söz deyə bilmirik. Deyirlər ki, bizim bu işimizdir. Ancaq müğənni həmkarımız eləndir, deyə bilmir axı, mənim işimdir. Deyirik ki, elə desə, deyirik ki, sənin işin gücün yoxdur. Fərin xanım elə bir xanımdır ki, belə şeyləri sevmir doğrudan. Nətər, parodiyan sevmir? Özünü pis eləyir doğrudan.
Proqramda Xatun Könül xanımın parodiyadan depressiyaya düşdüyünü demişdi. Könül xanım onun dediklərinin doğru olduğunu etiraf elədi. Həqiqətən mən depressiyaya düşürəm, çox pis hisslərə qapılıram da onda. Mən heç sevmirəm. İnanın ki, mən ona o təklifdə də deməmişəm ki, bir parodiya ilə görüm necə eləyirsən. Yəni mən ona baxmaq belə istəmirəm.